Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində əsas yolun üstü Perla Mebel evinin üstündə yerləşir mənzilimiz. 9 mərtəbəli binanın 7-ci mərtəbəsində bir otaqdan 2 otağa düzəlib. Ümumi sahəsi 47 kvadrat metrdir. Mənzilimiz əşyalı satılır. Qaz, lift, eyvan, qupça mövcuddur. Sanitar qovşaq bir yerdədir. Mənzili yataq otağı. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.